Kanalımıza müraciət edən Bəylər Maksudov bildirir ki, o həyat yoldaşı ilə birgə uzun müddət ki, Göyçə rayonu Peşə Məktəbinin yataqxanasında yaşayır. Həyat yoldaşının xəstəliyi səbəbilə ötən ilin avqust ayında Bakıda yerləşən Elmi Tədqiqat Travmatologiya və Ortopediya İnstitutuna sığorta əsasında əməliyyat üçün müraciət edib. Vətəndaş iddia edir ki, onlardan əməliyyat üçün 5000 manat tələb edilib, əks halda isə illərlə növbə gözləməli olacaqları bildirilib. Təfərrüatlar video reportajda. Uzun müddətli Göyçə rayonunun Peşə Məktəbinin yataqxanasında yaşayıram. Yaşadığım müddətdə iki evladın ikisi də əlimdən gedib. Və yoldaşım ağır xəstəliyə düşər olub. Mən hara aparıramsa ağzım üstə vururlar, güclü pul oxunub mənə qaytarılır, qaytıram geri. Keçən il 21-ci ilin avqust ayında Bakı Dramatologiya İnstitutuna getdim, apardım xəstəni, napravliyə, niyə suğurta ilə? Mənə 5000 qiymət oxudu və avratını qayıtdım geri. Maddi cəhətdən gücüm çatmadığı üçün, vəziyyətim ağır olduğu üçün pensiya ala bilmirəm. 62 yaşım tamam 4 yenə pensiya ala bilmirəm. Maddi vəziyyətim ağır olduğu üçün xahiş edirəm. Hörmətli Vita Prezidenti Mehriban xanım Əliyevdən mənə köməkli eləsin. Yoldaşımın malizəsinə köməkli etsin. Tibbi sığorta ilə napravleninlə Bakı Dramatologiya İnstitutuna göndəriblər. Orada dedi bu əməliyyatın qiyməti 5000-dir. Bir 5000 olmasa biz bunu eləyə bilmirik. Deyir burada deyir pul olmasa mümkün deyil, qəti mümkün deyil. Pullandı bu qiymət deyil, 5000-dir bu əməliyyatın qiyməti. Gözləməli sus ki, növbəyə alarıq 5 ilə, 6 ilə, 10 ilə nə vaxt növbə çatar, onda əməliyyat eləyərik. Bu xəstə də dözmür. Gecə gündüz yatmır, zarıyır, yüksək şəkər. Vəziyyəti ağırlaşır günü gündən, çətinləşir. Yəni, heç bir şey əldə edə bilmirik. Bu səhəri bir açır. Bütün günü zarıyır, yeriyə bilmir. Deyir, suğurta, muğurta baxmır da bu işə. Ancaq burada deyir, pul rol oynayır. 5000 qiyməti var bu əməliyyatı. 5000-in var, bu gün eləyir. Yoxdur gözləməlisən. Neçə ilə növbən çatar o vaxtıda əməliyyat eləyərəm. Mən xahiş edirəm hörmətli prezidentimiz İlham Əliyevdən və Visa prezidenti Mehriban Əliyeva xanımlarından, cənablarından xahiş edirəm mənə bu barədə kömək edin. Mənim ayrı bir dərdim yoxdur. Ancaq yoldaşımın malizəsinə, əməliyyatına kömək edin istəyirəm. Maddi cəhətdən vəziyyətim ağırdır.